Ben başa düşebilirim ki insanlar bugün Z cəmiyyətindən ne istiyor? Niyeyse bugün Azerbaycan gençliği dedikdə cəmiyyətin ağlına TikTok gençliği gəlir. Bugün Z adlandırılan yeni neslin gençleri her yerdedir. Onları düşündüren xüsusi bir mesele var. Axı cəmiyyət bizden ne gözlüyor? Bu cür etiraz edib necə deyirlər, üsyan bayrağı kaldıranlardan biri də İsa'dır. Onun sözlərinə görə digər nesillerin onlara karşı agresiyasına səbəb məhz paxıllıq hissidir. 96'dan evvelde yaşayan insanlar daha çok her şeyi fiziki temasla, mesela bir zeng uzaklıkta ya da ki bir şriftin, bir düğmenin altında həll etmeyip birbaşa olarak təbiyyatdan olublar. Ona göre de ki, onların bir növ Z generasiyasında doğulan insanlara bu müstəvidən paxıllığı yaranır. Niyəsə bugün Azərbaycan gençliği dedikdə cəmiyyətin ağılına TikTok gençliği gəlir. Bunun səbəbi ondan ibarətdir ki, ölkə gençliyinin mütləq əksəriyyəti bugün sosial şəbəkələrdə fenomen olmaq ulduz xəstəliyinə əziyyət çəkir. Kiminə görə TikTok gəncliyi, kiminə görə rəqəmsal dünyanın dahiləri. İsanın da dediyi kimi bu generasiya hələ də insanların onlardan nə istədiyini bilmir. Görəsən onları həm təriflənən, həm də qınanılan tərəf eləyən şey nədir? Mənfi meyllərə daha çox yönəlir gənclər. Bu da özünü sosial şəbəkələrdə, xüsusən TikTok'da göstərir. Hər hansı bir biznes maraqları üçün və yaxud məşhurlaşmaq üçün və yaxud əyləncə kimi vaxtını keçirmək üçün bir çox gənclər buna üstünlük verir. Bizim başqa cür gənclərimiz də var. Bu elmi, texniki, təhsilə üstünlük verən, müasir dünyaya ayaqlaşan, qlobal arenalarda Azərbaycan xalqını yaxşı təmsil edən bizim cəmiyyət daha çox bu biri qrup gənclərə üstünlük verməlidir. Onların yaradıcı gənclərin deyək ki, materiallarını paylaşmalıdır, tanıtmalıdır. Deyirlər, bir nesli anlamaq bir dövrü anlamaq deməkdir. Fərqi yoxdur. X, Y, Z, alfa nesli. Çalışaq bir-birimizin həyat tərzinə, düşüncələrinə saygılı yanaşaq. Təcrübələrimizi bölüşərək fayda verməyi bacaraq. Nəzrin Malik, Sədrəddin Mirzəyev, Teleseher.